40 ildən sonra qocalma əleyhinə gizli içkinin sirri açıqlanıb. Araşdırma Florida Universitetinin dermatologiya şöbəsinin tədqiqatçıları tərəfindən aparılıb. Tədqiqatın müəllifi qeyd edib ki, qocalma əleyhinə olan içki təmiz konsentratlaşdırılmış zoğal şirəsindən hazırlanıb. Mütəxəssislər 20 könüllüyə 6 həftə ərzində zoğal tərkibli içki verərək təcrübə aparıb. Nəticədə zoğal şirəsi içən təcrübə iştirakçıları dərilərinin daha hamar və sıxlaşdığını qeyd edib. 40 yaşdan yuxarı qadınlarda isə qırışların daha az olduğunu göstərib. Tədqiqatçılar həmçinin xüsusi cihazdan istifadə edərək qadın dərisinin elastikliyini ölçüb. Qeyd edək ki, araşdırma Nutrients jurnalında dərc olunub.